Rusiyanın Qarabağla bağlı sensasiyon məqsədi. Rusiya siyasi ekspert dairələri Dağlıq Qarabağ münaqişəsinin Moskvanın nəzarətindən çıxmasından narahatdır. Rusiya Lavrov planını irəli çəkməklə çalışır və son məqsədi Rus ordusunun Qarabağa girişini təmin etməkdir. ATƏT-in Minsk qrupunun keçmiş Amerikalı həmsədri Richard Hoglanda bildirdi ki, danışıqlar masasında mövcud olan Lavrov planını nə Ermənistan, nə də Azərbaycan qəbul edir. Görünür, Rusiya münaqişənin nizama salınmasında heç bir variantı təmin edə bilmir. Reaksiya TV publikasiya istinadən xəbər verir ki, bu barədə erməni şərhçi Qarnik Gevorkyan deyib. Onun fikrincə, Viyana'da Azərbaycan və Ermənistan rəhbərlərinin humanitar əlaqələri genişləndirməsi ilə bağlı razılıq Rusiyanın maraqlarına uyğun gəlmir. Çünki Rusiyaya regionda möhkəm sülh lazım deyil, əksinə Azərbaycan və Ermənistana təsir etmək üçün müharibə lazımdır. Qarabağ müharibəsinə əsas gətirərək Rusiya Ermənistanda hərbi qüvvələrini saxlamağa davam edir. Hətta Rusiyaya lazımdır ki, Ermənistanın daim düşməni olsun, çünki bu ona sizi yalnız biz qoruya bilərik deməyə imkan verir. Erməni şərhçi hesab edir ki, Nikol Paşinyanın danışıqlara getməsi Putinin planlarına qarşıdır. Paşinyan Sarkisyandan fərqli olaraq Rusiyanın Qarabağla bağlı planlarının əksinə hərəkət edir və bu, Moskvada narahatlıq yaradır. Yaxın vaxtlarda Rusiyadan Ermənistana hər hansı bir müdaxilə olarsa təəccüblü olmaz. Ən azından Rusiya kivlərində Ermənistana qarşı yeni hücumlar olacaq, deyə Gevorkyan bildirib.